Salam dəyərli dostlar. Mən WhatsApp statusunda olan şəxslər, TikTok sosial şəbəkəmdə olan şəxslər, Instagramımda, Facebookumda və YouTube'umda məni izləyən şəxslər, mən buradan sizə öz təbriklərimi çatdırmaq istəyirəm. 2026-cı ilin gəlişi münasibəti ilə və təbii ki, başda şəhid ailələri siz olmaqla, qazilərimiz siz olmaqla, veteranlarımız siz olmaqla və hal-hazırda xidmətdə olan ordumuz siz olmaqla, dövlətimiz, dövlət başçımız başda olmaqla və məni WhatsApp-ımda, kontaktımda olan hər bir kəs və TikTok sosial şəbəkəmdə olan hər bir kəs, Instagramımda, YouTube'umda, Facebookumda olan hər bir kəs, məni izləyən, məni çox istəyən, mənə dəyər verən insanlar. Sizin hər birinizi 2026-cı ilin gəlişi münasibəti ilə ürəkdən təbrik edirəm. Sizin hər birinizə sağlam can arzu edirəm. İnşallah 2026-cı ildə bir-birimizə kiminsə kimləsə nəsə bir küsüllüyü varsa, kiminsə kimdənsə hər hansısa bir kini, küdrəti varsa, onların hər birini geridə qoyağın və həqiqətən də bir-birimizə xoş günlər nəsib eləyəyin. Hər birinizi ürəkdən təbrik edirəm. Allah hamınıza uzun ömür, can sağlığı versin. Böyüklərin əllərindən öpürəm, kiçiklərin də gözlərindən. Allah sizi var eləsin. Məni TikTokda dəstək olan insanlar, mənə o jetonundan keçib o hədiyyələri atan insanlar, Allah sizi var eləsin. Allah canınızı sağ olsun. 2026-cı il ümumiyyətcə hər bir kəs üçün çox super gəlsin. Super olsun. İnşallah Allahın izni ilə. 2026-cı iliniz mübarək olsun, dəyərli dostlar. Ürəkdən təbrik edirəm. Allah sizi var eləsin.